Karlstein Qəsri. Karlstein Qəsri 16-cı əsrdə İmperator 4-cü kral tərəfindən Çexiyanın paytaxtı Praqanın 28 kilometr cənub-qərbində tikdirdiyi qotik qəsrdir. Onun tərtibatı üçün ən yaxşı saray ustaları dəvət edilmişdi. Bu 4-cü Karlın topladığı müqəddəs Roma İmperiyasının regaliya və relikviyalarının saxlandığı ən təmtəraqlı qəsrlərindən biri idi. Qəsr Veronika çayının 72 metrlik əhəng qayasının üstündəki teraslar üzərində inşa edilib. Bu, Çex qala qəsrlərindən ən məşhurudur. Çünki müqəddəs relikviyaların və imperiya regaliyalarının saxlanması, eləcə də təntənəli mərasimlərin keçirilməsi üçün yaradılan kral qəsri sayılır. Bu qəsr Çexiya dövlətçiliyi rəmzidir. Veronika çayından qəsrə qədər yol, qəsrlə eyni adlı Karlstein kəndindən keçir. Yolun kənarında çoxsaylı suvenir satıcılarını və kiçik restoranları görmək olar. Bu yolla gedəndə nədənsə Kafkanın barəsində yazdığı qəsrin təsəvvürü yaranır. Karlstein qəsrinin əsası 1348-ci ildə 4-cü Karl tərəfindən qoyulub. Karlstein ilk daşı, Karlın ən yaxın məsləhətçisi olan Praqanın ilk arxiyepiskopu Pardubitesdən olan Arnoş tərəfindən qoyulub. Qəsrin adı Karlın daşı kimi tərcümə edilir. Tikintisi 17 il davam edən qəsrin bu vaxt ərzində 5 əsas obyekti tikilib. Studniçni gülləsi, burqraflıq, kralın otaqları yerləşən imperator sarayı, kiçik güllə, ortasında məşhur müqəddəs xaç saat ibadətgahı olan böyük güllə, 1365-ci ildə qəsrin ürəyi olan müqəddəs xaç ibadətgahının xeyir duası verilib və elə həmin gün bura koronasiya regaliyaları gətirilib. Məhz bu kapellaya saxlanmaq üçün Avropanın ən qiymətli taclarından biri, müqəddəs Roma İmperiyasının tacı qoyulub. Bütünlükdə isə tikinti 20 ildən sonra bitirilib. Tikintinin bitirilməsi ilə eyni vaxtda, qəsrin interyerlərinin tərtibatı və bəzədilməsi aparılıb. Karlstein imperator bütün xristianlıq üçün ən qiymətli şeyləri toplayırdı.
müqəddəs longinin nizəsi, üzərində mismarların izləri olan İsa Məsihin ağacdan xaçının bir parçası, Mantuya'da Benediktlərin müqəddəs Andre monastırından süngər və Paris'in Saint-Chapel kilisəsində saxlanılan və Fransız kralı tərəfindən hədiyə edilən Məsihin tacından iki tikan. 19-cu əsrdə qəsrin romantik bərpası aparıldı ki, elə onda Karl Stein müasir görünüşünü aldı. Qəsrin tərtibatında Würmser, Modena, eləcə də Çex qotik sənət rəssamlarının ən məşhuru Master Teodorik iştirak etmişlər. İnteriyerlərin unikal tərtibatına görə o Majinədə mülkə və başqa imtiyazlarla təltif edildi. O vaxt Karl qəsrdə tez-tez dayanaraq şəxsən işlərinin bitirilməsinə nəzarət edirdi. Sonuncu dəfə 1346-cı ildəki ölümündən 2 il əvvəl ikinci nikahdan olan öz oğlu və varisi, özü kimi qəsrdə olmağı xoşlayan 4-cü Vatslavla birgə qalmışdı. Vatslav qəsrə arvadı ilə birgə gəlməyi xoşlayırdı. Thank you.